Salam kanalımızın izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün Masazırda, Masazırın mərkəzində, mərkəzi yolun 100 metrliyində, 525 nömrəli marşrutun 100 metrliyində yerləşən hündür kürsülü, hündür zirzəmili 5 otaq evimiz satışa çıxıb. Keçək evin içərisində ilə tanış olaq. Dəhliz və mətbəx istipoldu döşəməsi. Keçək yataq otaqlarından birini göstərək. Mətbəxi göstərək. Nəzərinizə çatdırım ki, evimiz qismən əşyalı satılır. Sanitar qovşağı və hamam göstərək. Təkrar edeyim, evimiz 5 otaqdan ibarətdir. Qismən əşyalı satılır. 525 nömrəli marşrutun 100 metrliyində yerləşir. Yataq otaqlarından digəri. Keçək, qonaq otağını göstərək, həqiqətən kifayət qədər genişdir. Yataq otaqlarından digəri. Və sonuncu yataq otağını göstərək. Sonuncu yataq otağı. Təkrar edeyim, evimiz ümumilikdə 5 otaqdan ibarətdir. Mərkəzi yolun 100 metrliyində yerləşir. 525 nömrəli marşrutun 100 metrliyindədir. Qonaq otağını bir daha göstərək, həqiqətən kifayət qədər genişdir. Və evimizin sənədi isə sayğaclar addan ada keçir. Qiymət isə 79 min manata təklif olunur. İnşallah real alıcılara endirim olunacaq. Sağ olun, kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev və mənzillər sizin də qarşınıza çıxsın. Sizin də satdıq mülkləriniz varsa bizimlə əlaqə saxlayın. İnşallah tez bir zamanda satışına köməklik edək. Sağ olun, sağlıqla qalın.